Real Madrid'in baş məşqçisi Carlo Ancelotti kariyerası ərzində rəhbəri altında oynamış ən yaxşı futbolçunun kim olduğunu açıqlayıb. RTV Fanatası istinadən xəbər verir ki, İta Sport Press onun dedikləri barədə məlumat yayımlayıb. Məşqçi bu sözləri deyib. Zidane indiyənə qədər gördüyüm ən güclü oyunçudur. Onun məşqlərdə elədiyi inanılmaz idi. Zinəddindən sonra beləsini görməmişəm deyə Ancelotti vurğulayıb. Xatırladaq ki, Zinəddin Zidane 1999-2001-ci illər aralığında Ancelotti'nin çalışdırdığı Juventus'da çıxış edib.